sizləri əziz və dəyərli Media Inforum TV-nin izləyiciləri. Media Inforum təqdim edir. Efirdə Lətafət Nuriyevadır. Media Inforum TV-nin baş redaktoru Bəylər İmanlı başda olmaqla əməkdaşlarımız, xüsusi müxbir Məmmədov Kənan, baş operator Könül Mirəli qızı və mənsub katib Səadət Abbasova 21 avqust 2017-ci il tarixində Xaçmaz rayonu əhalisi arasında keçirdiyi İctimai rəy sorğusu nəticəsində Xaçmaz rayon 13 saylı Zeytun aptekinin əczacısı Məmmədov Nadir Abdullaoğlu səhiyyə sahəsində göstərdiyi xüsusi xidmətlərinə görə fərqlənmişdir. Odur ki, redaksiya heyətinin qərarına əsasən fəxri diplomla tərtib edilmişdir. Onu da nəzərinizə çatdırmaq istəyirəm ki, Nadir Məmmədov həm həkim-terapevt, həm də əczacı kimi fəaliyyət göstərir. Əczacı kimi fəaliyyəti 20 ildən çoxdur. Nadir həkim bu şərəfli yolda əhaliyə göstərdiyi xüsusi xidmətlərinə görə yaxşı həkim, əczacı kimi eyni zamanda gözəl insan olaraq öz hörmətini qazanmışdır. Biz də Media Inforum TV olaraq dəyərli həkim, gözəl insan Nadir Abdullaoğlu Məmmədova tutduğu bu şərəfli və ləyaqətli yolda uğurlar arzulayırıq. Buyurun, sujetimizi izləyin. Xaçmaz şəhər ərazisində əməkdaşlarımız tərəfindən ictimai rəy sorğusu keçirilib. İctimai rəy sorğusu zamanı demək ki, sizin adınız müsbət dərəcədə hallanıb. Həm əczacı kimi, həm bir həkim kimi. İctimai görə sizin həkimlik ixtisasınız da var. Bəli, bəli. Hə. Ona görə də demək ki, televiziyamızın redaksiya heyətinin qərarına əsasən Nadir Abdullaoğlu Məmmədova səhiyyə sahəsində xalqa göstərdiyi xüsusi xidmətlərinə görə Media Inform Online televiziyasının rəhbərliyi tərəfindən fəxri diploma layiq görülmüşsünüz. Çox sağ olun. Bu, sağ olun. Biz fəxri diplomu sizə təqdim edirik, sizi təbrik edirəm. Çox sağ olun. Sizdən uğurlar arzulayıram. Siz doğrudan da buna layiqsiniz. İnşallah salamatlı olsun. Əhali, bunu yəni biz demirik, ictimai rəy nəticəsində bu fəxri diplomu sizə təqdim edirik. Sizə can sağlığı arzulayırıq, sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Siz də sağ olun. Minnətdarım. Həmişə çox sağ olun. Diplom sizin aptekdə olsun. Yəni həqiqətən də siz buna layiqsiniz. Layiq olmasa ictimai rəy bunu təsdiq etməzdi. Bu da bizim borcumuzdur. Bu xalqımıza bu bizim borcumuzdur. Bunu biz etməliyik. Bu bizdə öz borcumuzdur. Sizə də çox sağ olun. Minnət sağ olun deyirik. Nə deyim? Minnətdarım. Çox sağ olun. Sağ olun. Yəni qiymətləndiririk hər halda. Fərqi yoxdur. Əczacı olsun, həkim olsun, yəni dövlət məmurları olsun. Yəni, həmişə ictimai rəy sorğusu təsdiq deməkdir. Yəni ki, hər hansı bir dövlət məmurunu təsdiq edirsə, onun müsbət tərəflərini. Biz də onu redaksiya tərəfindən qiymətləndiririk. Yəni, fəxri diplomu. Çox sağ olun, minnətdarıq. Allah sizdən razı olsun. Çox sağ olun. Sağ olun. Kimi təbrik edə bilərsiniz. Mən də, yəni, öz növbəmdə Media Inforumun məsul katibi kimi sizi təbrik edirəm bu fəxri adı almağınızın münasibəti ilə. Kollektivimiz adından, baş redaktorumuz adından, yəni. Doğrudan da, yəni sizin işiniz həm məsuliyyətdə, həm də ki, səmərəli bir işdir. Siz eyni zamanda da təkcə həkim kimi yox, insanlara xeyirxah bir sima şəklində, yəni köməklik göstərirsiniz. Onlara, yəni təkcə əczacılıq tərəfdə yox, insani baxımdan da, yəni əlinizdən gələn köməkliyi əsirgəmirsiniz. Çox sağ olun, mən sizi təbrik biz də sizə minnətdarıq, Allah sizə razı olsun. Qaldı ki, bu bizim borcumuzdur. Nə qədər xalqımıza qulluq eləmək, onlara əlimizdən çatanı, gücümüz çatanı eləmək hər bir vətəndaş kimi mənim də borcumdur. Təbii. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.